İnanıram ki, idman bədən tərbiyəsi Azərbaycanda getdikcə kütləvi xarakter alacaq. İnanıram ki, hər bir vətəndaş yaşından asılı olmayaraq idmanla, bədən tərbiyəsi ilə məşğul olacaq. İnanıram ki, Azərbaycan gəncliyinin gələcəyi daha da fiziki şüur cəhətdən yüksək olacaq. Müasir Azərbaycan Respublikasının banisi Heydər Əliyevin vəfatının üzərindən 15 il keçir. Dövlətçiliyimizin təməllərini atan ulu öndərin gənclərə və sağlam gəncliyin yetişməsində mühüm saydığı idmana münasibəti tamam fərqli idi. Millət vəkili Milli Məclisin Gənclər və İdman Komitəsinin sədri Ülvi Quliyev hesab edir ki, ulu öndər ölkədə stabillik və təhlükəsizliyi təmin etməyə başladığı dövrdə də gənclər siyasəti prioritet mövzulardan olub. Hakimiyyətə ulu öndərimiz gəldiyi dövrlərdə stabillik və təhlükəsizlik təmin olunan vaxtlardan gənclər siyasəti ilə bağlı, yəni gənclər siyasətinin dövlətimizin ən əsas aparıcı mühüm siyasəti kimi yəni ifadə olunmuşdur və ilk dəfə elə bax bu parlamentdə 1993-cü ildə ulu öndərimiz gənclərin nümayəndələri ilə görüşmüşdü və ilk iki əsas məsələ, mənəvi, əxlaqi məsələlər və gənclərin təhsil məsələsi əsasən bu görüşdə müzakirəyə səbəb olmuşdu. Və bundan sonra demək olar ki, ulu öndər məsələ, bax bu görüşdən sonra gənclər siyasətinin təməli qoyulmuşdu. Qısa bir müddətdə Gənclər İdman Nazirliyinin təsis olunması 1994-cü ilə təsadüf edir və bundan sonra gənclər, ilk gənclər forumunun keçirilməsi, gənclər gününün təsis olunması və bütün bunlar qoyulmuş bir fundament gənclər siyasətinin təməli qoyulmuşdu. Ulu öndə idmançılarla şəxsən görüşür, onlara uğurlar arzulayırdı. Millət vəkili Adil Əliyev Heydər Əliyevin idman siyasətini belə xarakterizə edir. Hər dəfə böyük yarışlar ərəfəsində, böyük bir Avropa Dünya Çempionatları və Olimpiya oyunları ərəfəsində ulu öndə Heydər Əliyev Azərbaycan gəncləri ilə, Azərbaycan idmançıları ilə görüş keçirirdi. Onları şəxsən o yarışlara yola salırdı və o yarışlarda onlara uğurlar arzulayırdı. Ülvi Quliyev bu fikirdədir ki, idman sahəsinin inkişafının təməli ulu öndərin hakimiyyətinin ilk illərində qoyulub. Və 1995-ci ildə Əli Oyunları Sarayında 5 martda ulu öndərimizin idman ictimaiyyətinin nümayəndələri ilə görüşü və bu görüşdə də idmançıların problemləri, onların gələcək, görəcək işlərin belə deyək, strategiyası müəyyən olmuşdu və o vaxtda 5 martda 95-ci ildə idman fondu təsis olmuşdu və beləliklə demək olar ki, bax bu görülmüş işlərlə ilk olaraq ülkənin belə deyək, stabilliyi, təhlükəsizliyi məsələləri təmin olunduqdan sonra gənclər siyasətində və onun əsas tərkib hissəsi olan idman siyasətində bax belə bir təməl qoyulmuşdu. Heydər Əliyevin tövsiyələri idmançılarımız üçün çox önəmli idi. Ona görə də bugünləri Azərbaycan idmançıları ulu öndər Heydər Əliyevin Azərbaycana necə bağlı olduğunu, Azərbaycan idmanının necə inkişafı üçün çalışdığını bilirlər. Və biz bilirik ki, ulu öndər Heydər Əliyevin tövsiyələri Azərbaycan idmançılarının, Azərbaycan gənclərinin beynəlxalq arenalarda, beynəlxalq yarışlarda, beynəlxalq tribunalarda çıxışları üçün, fəaliyyətləri üçün çox böyük önəmdir. Ülvi Quliyev Heydər Əliyevin idman siyasətinin bugün özünün inkişaf mərhələsində olduğunu düşünür. Bu təməl üzərində bizim hazırki prezidentimiz İlham Əliyev çox böyük işlər gördü. Bilirsiniz ki, bu işlərin görülməsi üçün ilk növbədə qanunvericilik bazası çox vacib idi. Gənclər siyasəti haqqında qanun qəbul olundu. Artıq 3-cü Azərbaycan Gəncliyi Dövlət Proqramı icra olunur. 2017-2021-ci illəri əhatə edən çox vacib sənədlərdən biri olan Azərbaycan gənclərinin inkişaf strategiyası 2015-2025-ci illəri əhatə edən bir çox vacib sənəddir. Bax, bu bizim qanunvericilik bazamız və bununla yanaşı Cənab İlham Əliyevin gördüyü əsas məsələlərdən biri prezident yanında gənclər fondunun yaranması. Bax, elə parlament özündə Gənclər və İdman Komitəsinin təsis olması, istər prezident administrasiyasında müvafiq bax, belə bir qurumun olması
ümumilikdə gənclər və idman siyasətinə olan dövlətin münasibətidir. Millət vəkilinin sözlərinə görə, gənclərimiz də Ulu Öndərin və Prezidentin etimadını doğrultmağa çalışırlar. Gənclərimiz həm yerli, həm beynəlxalq səviyyədə böyük layihələr reallaşdırır və deyim ki, sizə ölkəmizin çox belə vacib, ağrılı bir məqamı olan Dağlıq Qarabağ, Xocalı soyqırımı ilə bağlı çox böyük işlər görülür və Azərbaycan gəncliyi düşünürəm ki, bax bu dövlətin bütün verdiyi hüquqi təminat və şərait əsasında Azərbaycanı istər elə ölkəmiz daxilində, istər ölkəmizdən xaricdə çox layiqincə təmsil edirlər.